Azərbaycanda taxıl biçini yekun mərhələyə qədəm qoyub. Artıq taxıl sahələrinin 83,4%-ində biçim başa çatıb. Taxıl üzrə orta məhsuldarlıq 31,5 sentner təşkil edir. Hazırda biçin əsasən dağətəy və dağlıq ərazilərdə aparılır. Ümumilikdə 848 min hektar sahədə biçin aparılır və sahələrdən 2 milyon 660 min tondan artıq məhsul yığılır. Biçin prosesində 804 kombayn cəlb olunubdur və bunlardan 216-sı agrolezingin biçin aparılan rayonlardakı agroservislərin balansında olan kombaynlardır. Bundan başqa agrolezing tərəfindən biçin başa çatmış rayonlardan hazırda aktiv biçin olan rayonlara kombaynlar dislokasiya olunur və biçin prosesində eyni zamanda təxminən 400-dən çox fiziki və hüquqi şəxslərin mülkiyyətində olan kombaynlar iştirak edir. Artıq biçin başa çatan ərazilərdə təkrar qarğıdalı əkinlərinə start verilib. 35 rayon üzrə 2694 istehsalçı ilə təkrar qarğıdalı əkini aparmaq üçün sahələr müəyyənləşdirilib. Bugünə qədər təxminən 22 min hektardan artıq sahədə artıq səpin işləri həyata keçirilib. Ümumilikdə proqnozlaşdırmaya görə, hesablamalara görə taxıl biçindən sonra aran zonalarında fermerlər tərəfindən 50 min hektar sahədə təkrar qarğıdalı əkin aparılacaq. Təkrar qarğıdalı əkinlərin aparılması üçün Nazirlər Kabinetinin müəyyənləşdirdiyi təlimata əsasən suvarılan ərazilər seçilir və bu suvarılan ərazilərdə növbəti 5 ay ərzində, yəni faizlik əkinlərə qədər olan müddət ərzində qarğıdalı əkinlərin aparılması həm heyvandarlıqda yemə olan tələbatı ödəmək məqsədi daşıyır, həm də təbii ki, fermerlər üçün əlavə gəlir mənbəyidir. Qeyd edək ki, toxumçuların toxuma olan tələbatını ödəmək məqsədi ilə hər hektar təkrar qarğıdalı əkininə görə 60 manat bir dəfəlik subsidiya ödəniləcək.